Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda yeni televiziya kanalı yaradılıb. Günün xəbərləri olaya istinadən xəbər verir ki, bununla bağlı SAY Produksiyon ənin bədii rəhbəri və həmtəsisi Sayavuş Hüseynli məlumat yayıb. Sayavuş Esport TV adlanan yeni telekanalın tezliklə fəaliyyətə başlayacağını bildirib. Sözü gedən kanalın idman formatında olacağı və tezliklə yerli kabel operatorları tərəfindən yayımlanacağı diqqətə çatdırılıb. Qeyd edək ki, ölkə ərazisində idman formatında E-İdman Azərbaycan və CBC Sport kanalları mövcuddur.